Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün əsas xəbər başlıqlarında qısa nəzər salaq. Azərbaycan Prezidenti İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2015-ci ilin birinci yarısından sosial iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə əsr olunan iclas keçirilib. Avrozonanın 19 ölkəsi Yunanistanın böhran problemini əlli məqsədlə Brüksel'de bir araya gəlib. Toplantıda Yunanistana 3-cü yardım paketinin təqdim olunmasına dair razılıq əldə edilib. Yaponiya hökuməti Şəmkir və Gədəbəy rayonlarında yeni layihələr həyata keçiriləcək. Bu münasibətlə tərəflər arasında müqavilə imzalanıb. Şimal bölgəsində yeni giləmeyvə növü yetişdirilir. Vətəni mərkəzi və Cənubi Amerika ölkələri olan bu bitkinin Azərbaycanda ilk dəfə Xaçmaz rayonuna yetişdirilməsi uğurlu alınıb. Hindistanda ətraflı, cəbhədə gərginliyi devam edir. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimində ümumilikdə 86 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. İyulun 13-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2015-ci ilin birinci yarısının sosial iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə əsr olunan iclas keçirilib. Dövlətimizin başçısı iclası giriş nitqi ilə açıb. Sonra Maliyyə Naziri Samir Şərifov, Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov ilin 6 ayının yekunlarına dair məruzələrlə çıxış ediblər. Prezident İlham Əliyev iclasda yekun nitq söyləyib. Avrozonanın 19 ölkəsi və Yunanistan arasında borç böhranı probleminin həlli məqsədi ilə Belçikanın paytaxtı Brüksel'də görüş keçirilib. Toplantıda Yunanistana 3-cü yardım paketinin təqdim olmasına dair razılığa gəlinib. Bunun qarşılığında Yunanistan hökuməti ilin 14-ünə qədər parlamentdə Avropa İttifaqı ilə razılaşdırılmış 6 qanun layihəsini qəbul etməlidir. Avrozonanın 19 ölkəsi və Yunanistan arasında borç böhranı probleminin həlli məqsədi ilə Belçikanın paytaxtı Brüksel'də görüş keçirilib. Görüşdə Yunanistanın baş naziri Alexis Tsipras, Almaniyanın baş naziri Angela Merkel, Fransa prezidenti François Hollande və Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk iştirak ediblər. Avrodan istifadə edən 19 ölkənin qatıldığı toplantıda Yunanistana 3-cü yardım paketinin təqdim olunmasına dair razılığa gəlinib. Bunun qarşılığında Alexis Tsipras hökuməti iyulun 14-ünə qədər parlamentdə Avropa İttifaqı ilə razılaşdırılmış 6 qanun layihəsini qəbul etməlidir. Söhbət özəlləşdirmə, təqayüd və vergi islahatları, o cümlədən əlavə dəyər vergisi sisteminə yenidən baxılmasından gedir. 3 illik kreditləşmə proqramı iyulun 15-də Avro qrupun növbəti görüşündə təsdiqlənməlidir. İlkin məlumata görə Afinaya veriləcək kreditin ümumi həcmi 90 milyard dollar olacaq. Nigar Məmmədova, Səs TV. Ermənistanın Milli Dirçəliş Partiyasının sədri Millət Vəkili Hayk Kamunyan, Rus milyarderi German Stilikovun Qarabağ köçməsini əhəmiyyətsiz hadisə kimi dəyərləndirib və bu məsələyə həddindən artıq diqqət göstərilməsinin mənasız olduğunu söyləyib. Ermənistanın Millət Vəkili Hayk Kamunyan, Rusiyalı milyarder German Stilikovun Qarabağa köçməsi ilə bağlı açıqlama verib. Milli Dirçəliş Partiyasının sədri Millət Vəkili Hayk Kamunyan, Rus milyarderin Qarabağda yerləşməsini əhəmiyyətsiz bir hadisə kimi dəyərləndirib və bu məsələyə həddən artıq diqqət göstərilməsinin mənasız olduğunu söyləyib. O bildirib ki, Stelikovun vəkili ermənidir və Dağlıq Qarabağ haqda informasiyanı da Stelikova vəkili verib. Stelikov Qarabağa köçmək qərarında məhz bundan sonra alıb. Stat, milyarderin burada məskunlaşması müxtəlif cür şərh edilir. Hər halda o gələcək hadisələrin axışını izləyəcək. Bugün Qarabağda bir çox erməni məskunlaşır, lakin buna elə də əhəmiyyət verilmir. Bir neçə il bundan əvvəl Armin adlı bir biznesmen Rus həyat yoldaşı ilə birgə burada məskunlaşmışdı. O kənd təsərrüfatı ilə məşğul olurdu, lakin heç kəs bu haqda danışmadı. Statın sonu. Erməni mətbuatında verilən məlumata görə Stelikov əslində bura 4 iyulda köçüb. BBC bu haqda xəbərə 6 iyulda təsdiqləyib. Stelikovun köməkçisi Polina Sirota məlumat verib ki, Rusiyadakı çətin vəziyyət onu buranı tərk etməyə vadar edib. Stelikov Rusiyaya geri dönəcək, lakin nə zaman bu məlum deyil. Nigar Məmmədova, Səs TV. Yaponiya hökumətinin ot kökləri və insan təhlükəsizliyi grant yardımı proqramı çərçivəsində Şəmkir rayonunun İrmaçlı kəndində tibb məntəqəsinin, Gədəbəy rayonunda isə Söyütlü kəndinin içməli su təchizatına tikintisi layihələri üzrə müqavilə imzalanıb. Yaponiya hökumətinin ot kökləri və insan təhlükəsizliyi grant yardımı proqramı çərçivəsində Şəmkir rayonunun İrmaçlı kəndində tibb məntəqəsinin, Gədəbəy rayonunda isə Söyütlü kəndinin içməli su təchizatının tikintisi layihələri üzrə müqavilə imzalanıb.
İmzalanma mərasimində Şəmkir rayon icra hakimiyyətinin başçısı, Gədəbəy rayon icra hakimiyyətinin nümayəndələri, millət vəkilləri və Yaponiyanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Tsuga Takahashi və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbirdə Şəmkir rayonunda həyata keçirilən sosial layihələrdən söhbət açılıb. Yaponiyanın ölkəmizdəki səfiri qeyd edib ki, indiyə kimi Yaponiya hökumətinin grant layihəsi çərçivəsində Şəmkir rayonunda 4, Gədəbəydə isə 5 layihə həyata keçirib. Yaponiyanın Azərbaycana ayırdığı inkişaf üçün rəsmi yardım iqtisadi infrastrukturun yaxşılaşdırılması, kənd təsərrüfatı, sosial sahə, mədəniyyət və insan resurslarının inkişafı kimi geniş sahələri əhatə etməklə ümumi məbləği artıq 1 milyard dolları keçib. Daha sonra hər iki layihə üzrə müqavilə imzalanıb. Müqaviləni Yaponiya tərəfdən səfir Tsuga Takahashi, Azərbaycan tərəfdən lider qadınlar ictimai birliyinin sədri millət vəkili Məlahət İbrahim qızı və gənclərin maarifləndirilməsi və təlimi ictimai birliyinin sədri Elnurə Əskərova imzalayıblar. Sonda Şəmkir rayon icra hakimiyyəti tərəfdən Yaponiyanın ölkəmizdəki səfəri Tsuga Takahashiyə hədiyyə təqdim olunub. Nigar Məmmədova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Şəmkir. Şuma bölgəsində yeni giləmeyvə növü yetişdirilir. Azərbaycanda ilk dəfə Xaçmaz rayonunun yeni Sudur kəndi yaxınlığındakı təsərrüfatda Peru fizialistinin yetişdirilməsi uğurlu alınıb. Vətəni mərkəzi və Cənubi Amerika ölkəsi olan bu bitkinin toxumları Türkiyədən gətirilib. Mövzunu əməkdaşımız Emin Kərimov davam etdirəcək.
2-ci şəkərli diabet, qan təzyiqinin yüksək olmasının qarşısını almaq, görmə sistemindəki sinirlərin bərpası, mədə bağırsaqda yaranan parazitlərin təmizlənməsi üçün faydalıdır. Bu bitkinin tərkibi B1, B2, B3 və kreton kimi vitaminlərlə zəngindir. Cabir Məmmədov, Emin Kərimov, Nurlan Şamirzayev, Səs TV, Xaçmaz. Azərbaycan Golf Federasiyasının təşkilatı dəstəyi ilə Türkiyə Hava Yolları Qubada beynəlxalq golf turniri keçirir. Turnirdə Azərbaycanla yanaşı İngiltərə, Koreya, Avstraliya, Xorvatiya, İspaniya, Hindistan, Rusiya, Türkiyə və bir çox ölkələrin tanınmış golfçuları mübarizə aparır. Dünyanın ən böyük aviaşirkətlərindən biri olan Türkiyə Hava Yolları şirkəti idman aləmində çox məşhur olan golf üzrə ən böyük və baxımlı yarışlardan biri 65 ölkədə keçirilən Turkish Airlines World Golf Cup Amateur Series-in növbəti mərhələsini Qubada Azərbaycan Golf Federasiyasının tərkibində olan Milli Golf Klubunda keçirib. Bugün start götürən yarışmada Azərbaycan, İngiltərə, Koreya, Avstraliya, Xorvatiya, İspaniya, Hindistan, Rusiya, Türkiyə və digər ölkələrdən golfçular mübarizə aparıb. Azərbaycanlı tədbirdə Elşan Quliyev, Ruslan Əliyev və Firdovsi Hümbətov təmsil ediblər. Azərbaycan Golf Federasiyasının prezidenti Anar Məmmədov möhtəbər turnirin növbəti mərhələsinin Azərbaycanda keçirilməsinin böyük önəm daşıdığını diqqətə çatdırıb. As you know, the golf is new game in Azerbaijan. Mən əminəm ki, iştirakçılar Qubada keçirilən bu möhtəşəm turnirdən böyük zövq alacaqlar. Azərbaycan Golf Federasiyası yaranmasından cəmi bir neçə il ötməsinə baxmayaraq, qısa bir müddətdə idmanın bu növünün ölkəmizdə populyarlaşmasına nail oldu. Keçirdiyimiz golf yarışlarının uğurlu nəticəsində bugün Azərbaycan dünyada golf mərkəzlərindən biri kimi tanınır və bugün burada keçirilən turnir buna bariz sübutdur. Example of that, the Turkish Airlines are doing a tournament here. Federasiya rəhbəri bildirib ki, bu idman tədbiri hər il Azərbaycanda keçiriləcək və golfun daha geniş kütləyə yayılması, daha da populyarlaşması işinə xidmət edəcək. Türk Hava Yolları'nın ilk defa Azerbaycan Bakü'de golf turnuvasını gerçekleştirmiş olduğu Kuba'da çok güzel bir organizasyon gerçekleşti. Çok memnun kaldık. Bütün seyircilerimizin, bütün katılımcılarımızın merakla ilgilenmiş olduğu bir turnuva oldu. Kuba'nın tanıtımı açısından Türk Hava Yolları'nın en önem vermiş olduğu destinasyonlardan birisi olan Bakü'nün uçuş frekansların tanıtımı açısından son derece pozitif, faydalı bir organizasyon gerçekleşti. Dolayısıyla biz çok memnun kaldık. Çok güzel bir tesis. Maksimum düzeyde tanıtımı gerçekleşmesi gereken bir tesis. Dolayısıyla bize bu organizasyonda emeği geçen tüm tesis sahiplerine ve tüm dostlarımıza çok teşekkür ediyoruz. Eğer bizim de bu tesislerin tanıtımında biraz emeğimiz geçtiyse biz de çok mutlu olduk bundan dolayı. Maraqlı keçən yarış gününün sonunda qaliblər mükafatlandırılıb. Qeyd edək ki, Qubada keçirilən yarışdan sonra turnirin növbəti mərhələsi Şotlandiyanın Edinburgh şəhərində baş tutacaq. Nigar Məmmədova, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Quba. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bu yönlü hissə çatdıracaqlarımız bunlar idi. Sağ olun, salamat qalın.